kıymetli bir festivalımızın iştirakçısı bura buyuracak. O da bəydi. Bəylər hələ ki irəlidə gedir. Daha sonra xanımlara, biz çox gentlemanlı, birinci bəylərə üstünlük veririk, sonra xanımlarımız. Və bura buyuracak Səid Nur Təbrizi. Alqışlarınızla. Çox sağ olun, təşəkkür edirəm hər birinizə. Can sağlığı arzulayıram və uğurlar arzulayıram hər birinizə. İfa edəcəyimiz mahnım Ağlama Belə Olacaq. Sözləri Azadə Hüseynova, musiqisi isə Elgün Seyidzadə. Buyurun. Alqışları eşitmirik, təşəkkür edirik. Biz təşəkkür edirik.